vaxtınız xeyir olsun. Yəqin siz fikirləşirsiniz ki, prezident nəyə görə jurnalistlərə ev bağışlayır? Nəyə görə digər peşə sahiblərinə, məsələn, mühəndislərə, həkimlərə, müəllimlərə ev bağışlanmır? Nəyə görə məhz jurnalistlərin peşə bayramında prezident şəxsən hər il özü iştirak edir? Digər tərəfdən Azərbaycanda ən çox təqib olunan, həbsə atılan və uğurlanan da jurnalistlərdir. Elə isə jurnalistlərə belə fərqli münasibət bir tərəfdən qəzəb, kin-kudurət, nifrət, digər tərəfdən isə sevgi və qayğı nə ilə bağlıdır? Əvvəla siz bugün ev alan jurnalistlərin siyahısına baxsanız, bir çox mətləblər sizə aydın olacaq. Lakin bu siyahıda həqiqətən də evə də, hörmətə də və qayğıya da layiq olan jurnalistlər var. Bugün jurnalist icmasında qarşı hisslər müşahidə olmaqdadır. Ev alan 255 nəfər sevincini bayram edir. Ev ala bilməyənlər isə kədər hissi keçirirlər. Lakin çox az jurnalist bugün bu sualı özünə verir. Necə oldu ki, Azərbaycan jurnalistikası bugünkü vəziyyətə, bugünkü dilənçi və ələ baxımlı vəziyyətə gəlib düşdü? Bugün ev üçün müraciət edən 2000 jurnalistdən 255-i üçün xoşbəxt və sevincli gündür. Bəs qalanları? Qalanları üçün isə prezident daha 5 milyon manat ayırdı və elə bugün onun təməl daşında qoydu. Bilərsiniz. Bəs nəyə görə yeni binanın tikintisinə 3 il vaxt lazımdır? Axı pul da ayrılıb, yer də var. Bundan ötürüdür ki, yeni jurnalistlər bu binada mənzil almağa can atsınlar. Onlar öz layiqliyini, sədaqətini nümayiş etdirsinlər. Və buna görə də yeni binanın tikintisi də maksimum uzadılacaq. Xaricdə prezident jurnalistlərə ev bağışlamır. Onlar küçədə yaşayırlarmı? Xeyr, jurnalistlərin də, onların çalışdıqları mətbuat orqanlarının da özünün ev alması, maşın alması, xəbər baş verən hadisə yerinə helikopter göndərməsi, təyyarələr ala bilməsini mümkün edən reklam bazarıdır. O bazar ki, Azərbaycanda prezident aparatı tərəfindən inhisarlaşdırılıb. Azərbaycanda reklam yalnız prezident aparatının razılığı ilə yalnız seçmə mətbuat orqanlarına verilir. Diz üstə çökdürülən mətbuat özü biznes kimi idarə olunmaq imkanından məhrum oldu. İllərlə aparılan məqsədyönlü siyasət nəticəsində mətbuat iqtidardan asılı vəziyyətə salındı. Ələ baxımlı vəziyyətə düşən jurnalistlərə bugün prezident ev hədiyyə edir. Bu arada isə Əflatun Amaşov artıq sayını itirdiyimiz növbəti dəfə prezidenti jurnalistlərin dostu elan etdi. Jurnalistlərə ev verdi və jurnalistlərin dostu oldu. Jurnalistlər xoşbəxtdirlər. Onlar prezidentlə selfie çəkdirir, ona dərin minnətdarlıqlarını bildirirlər. Sabah isə onlar yenidən prezidenti sərt tənqid edəcəklər. Əlbəttə ki, zarafat edirəm, bu baş verməyəcək və peşə etikası bir tərəfə, adi mənəvi normalara görə. Prezident sizə o cür ev bağışlayıb, baxın, təzə bina, hazır təmirli, heç mebel də almağa ehtiyac yoxdur. Mən yenə də əvvəldə verdiyim suala qayıtmaq istəyirəm. Prezident nəyə görə məhz jurnalistlərə ev bağışlayır? Ona görə ki, mətbuat 4-cü hakimiyyətdir. 1-ci, 2-ci, 3-cü hakimiyyətdən sonra. Azərbaycanda isə hər 3 hakimiyyət bir nəfər, prezidentdir. Prezident parlamenti buraxa bilər. Məhkəmələr prezidentin sifarişlərini yerinə getirir. Ona görə Azərbaycanda mətbuat heç də 4-cü yox, elə 2-ci hakimiyyətdir. Prezidentdən hesabat istəyən 2-ci hakimiyyətdir. Çünki jurnalist həqiqəti danışa bilir, düşünən beyindir. Məhz buna görə korrupsiyanın tüğyan etdiyi ölkədə jurnalistləri qələm əhlini, söz əhlini narkoman çıxarır, oğurlayır, təqib edir, həbsə atar ya da pulla, mükafatla və bu cür evlərlə ələ alırlar. Görkəmli jurnalist George Orwell-ın sözlərlə desək, jurnalistika kimlərinsə çap olunmasını görmək istəmədiyinin çap olunmasıdır. Qalanları isə mətbuat xidmətidir. Odur ki, bədbin olmağa dəyməz. Bugün həbsə atılan, yaxud evlə susturulanların yerinə yeni jurnalistlər yetişməkdədir. Və əgər siz bugün bunları eşitirsinizsə və bunları sizə deyən varsa, bu deməkdir ki, Azərbaycan jurnalistikası davam edir, inkişaf edir və mübarizə aparır. Və bugün siz bunu hamıdan yaxşı bilirsiniz ki, mətbuatın azadlığı heç də yalnız mətbuatın azadlığı deyil, sizin hər birinizin azadlığıdır. Sağ olun.